Salam dostlar. Unizet haqqında suallar çoxdur. Bilirəm, yəqin ki sizin də marağınıza səbəb olacaq bugünkü video. Unizetlə mən bir test drive, bir maraqlı bir səyahət eləmək istəyirəm. İstəyirəm ki bu avtomobillə həm yanacaq, həm avtomobilin performansını, həm yanacaq qənaətini, enerji qənaətini yoxlayım. Eyni vaxtda da Lerik rayonunda Şirinbulaq şəlaləsi adlanan bir şəlalə var. O şəlaləyə qalxmağa çalışacağım. Universitetlər bitsə də, hamı rayona getsə də bitməyən bir şey də var. O da Bakıda tıxacılar. Hələlik isə heç şəhərdən ayrıla bilməmişik. Tıxac və tıxacda oturmuşuq. Yol kənarında Araz marketdən 3 dənə su, bir də 1 kilo banan aldım və sağım süt tamam. Uzaq yol rejimində sürürəm. 60% və yaxud 62% zaryadkanı, yəni şarjı dəstəkləməyə qoyuram və ekonom rejimdə istifadə edirəm. Bu daha uzun yol və daha yaxşı performans imkanı verir. Hava qaralıb, yol davam edir. Bakıdan geç çıxdıq, biraz tıxaca düşdük. Deməli dostlar, çox belə çıxmışam şeydən, məcradan. Ümidvaram ki gecə yağış yağmaz dostlar. Bu yollar çox bərbaddır. Deməli dostlar, artıq gecədir. Burada yatacağım maşının içində. Tam olaraq baxın. Ayaqlarım rahatdır. Belə də yatacağıq burada. Baxın, aralardan keçmişəm mən. Yəni bu daşların üstündən bu çayı. Yəni niyə Unizetlə bura gəlmişəm deyə Unizet sürənlər məni söyməsinlər xahiş edirəm. Sadəcə olaraq həm test drive'dır, həm yoxlayırıq ki bu avtomobil bu yollardan keçə bilir yoxsa yox. Həm də o deyənlər var idi, hansı ki bu maşın nədir, bunu alınca başqa bir yönlü bir şey alın, nə bilim filan peşməkan. Həm də onlar üçün bir cavab olacaq. Mən gəldiyim yolu göstərməyə çalışacağım sizə. Yəni bir qismini. Baxın, çalalar, çökəklər, daşlar. Yəni bu maşın off-road deyil, nəzərə alsaq ki sovdur və bu yolları keçmək bu avtomobil üçün nəzərdə tutulmuyor. Amma keçdi. İndi göstərəcəm sizə bu yoldan hansı avtomobillər gəlir əslində və biz kimlərlə rəqabətə girmişik bu yolda. Üzbəüz gəlir avtomobil. İndi baxacaqsınız. Baxın, belə avtomobillərin keçdiyi yerdən keçmişik biz. Və budur dostlar, sonunda şəlaləyə gəldik çatdıq. Hizmetçi ve insanların akın elədiyi bir yerdir bura. Gəlməyinə dəyər. Artıq yavaş-yavaş geri qayıdırıq. Həmən ki bu yolları gedək Bakıya qədər. Burada canavar. Qalxdı ora kişi oğlu kimi. İndi qayıdır dala. Deməli dostlar, artıq demək olar ki Lökbətana çatıram. 2 kilometr qalıb. Təxmini sərfiyyatı və enerjini istəyirəm hesablayaq. Deməli, haradasa indi mən bəzi yerlər var ki, oralara da getdim, gəldim. Onları məsələn videoda əlavə eləməmişəm. O gedib gəldiyim yerlərlə bir yerdə haradasa 600 kilometr yol qət etmişəm. 300 kilometr
buradan Lerikə 300 kilometrdə Lerikdən, yəni buradan Lerikə deyəndəki Lerikdəki həmənki şəlaləyə, amma mən Lənkərana da getmişəm, Lənkəranda da bəzi yerlərə dəymişəm və Masallıda da bəzi bir-iki yerə dəymişəm. Yəni onları ümumi götürsək, Lerikdəki son dayanacağım şəlalə 300 kilometrə təxmini başa gəldi. Getməyə gəlməyə 600 kilometr eləyir. 600 kilometr yol qət etmək üçün istifadə etdiyim benzin 95 yanacağı idi. 95 yanacağı 20 litrə 32 manatlıq tökmüşdüm. Deməli 20 litrə yanacaqla bu yolu qət elədim. Getdim və qayıtdım. Lökbatana qədər bu benzin mənə çatdı. Ümumi hesablama belə götürək də. Məsələn, əgər 10 litrəyə 100 kilometrə 10 litrə yemiş olsaydı avtomobil 600 kilometrə bu 60 litrə eləyirdi. Əgər 5 kilometr yemiş olsaydı avtomobil 600 kilometrə bu 30 litrə benzin eləyirdi. Bizdə isə 20 litrə benzindən biz 600 kilometrə gedib gəlmişik. Bu da hardasa 3.5 litrə yanacaq sərfiyyatı deyir. 3.5 yaxud da 3.6 civarında belə yanacaq sərfiyyatı olub 100 kilometr avtomobilin. Bundan savayı enerji ehtiyatı 50% enerji ehtiyatımız var. Evdən mən çıxanda enerjim 62% idi. 12% enerji sərf eləmişəm, tok sərf eləmişəm. Bu da eyni vaxtda rekuperasiya, yəni elektrikin bərpası və eyni vaxtda yanacaq mühərriki ilə daxili yanma mühərrikindən istifadə etmək şərti ilə mən həm daxili yanma mühərriki ilə yüksəkliyə qalxmışam, həm eyni vaxtda da rekuperasiya gedib, yəni elektrik bərpası gedib. Bunların hamısını ümumi nəzərə alsaq, avtomobil kifayət qədər qənaətçil özünü apardı. Və deyim ki, keçdiyi yollar və aşırımlarda da demək olar ki, Rus istehsalı UAZ markalı avtomobil, Willys deyirlər belə, o avtomobil və Niva'nın keçdiyi yollardan keçdiyi Uniozet, mən razıyam.